Ulu öndər Heydər Əliyevin xatirəsi Dövlət Miqrasiya Xidmətində də anıldı. Xidmətin rəisi Firuddin Nəbiyev, Heydər Əliyev müasir, müstəqil Azərbaycanın qurucusudur mövzusunda məruzəli çıxış etdi. Bildirdi ki, Azərbaycanın ötən əsrin 70-ci illərindən başlayaraq qazandığı bütün nailiyyətlər Ulu öndər Heydər Əliyevin adı ilə bağlıdır. 1993-cü ildə xalqın təkidli tələbi ilə növbəti dəfə hakimiyyətə qayıdan siyasi və dövlət xadimi Heydər Əliyev Azərbaycanı böyük bəlalardan xilas etdi, vahid komandanlıq altında silahlı qüvvələr formalaşdırıldı. Ümummilli lider Heydər Əliyev tərəfindən müəyyənləşdirilən siyasət bugün Prezident Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla davam etdirilir.